Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Binəqədinin düz sentralının mərkəzində, sentral deyilən yer var. Düz onun mərkəzində, yola yaxın, yol qırağı, iki otaqlı, gördüyünüz kimi həyəti olan bir həyət evimiz satışa çıxıb, hörmətli izləyicilər. Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, bax nəzərinizə çatdırıram, ev həqiqətən yeri superdir. Kim mərkəzdən ev istəyirsə, yəni Biləcərin o, üzr istəyirəm, Binəqədinin düz sentralısında, yola yaxın, marşrutlara yaxın ərazidə yerləşir. Bax, həyətini indi göstərirəm. Bax, buradan, bax, bir dənə buradan göstərim. Bax, bu buradan. 3 maşın rahat daxil olur. Düz yola açılır bu yolu. Görürsünüz, hörmətli izləyicilər. Orada nə istəyirsiniz meyvə satın. Düz yola baxır. Nə bilim, belə nəsə yaradıb orada qapını açıb orada iş görə bilərsiniz. Yol da buradan 3-4 maşın rahat həyətinə girə bilir. Gördüyünüz kimi rahat yolu var. Buradan öz həyətinə aiddir, bu evə aiddir. 2 otaqlıdır. İndi nəzərinizə çatdıracağam. Hər şey deyəcəm. Hörmətli izləyicilər, keçən indi evin içinə tanış olaq. Bax, buradan keçirik evin içinə. Ev sahibi buranı zal üstü deyilib, qonaq otağın kimi. Gördüyünüz kimi, bax, bura qonaq otağı kimi, həm oturub durmaq üçün zal üstü deyədir. Burada sanuzeldir. Sanuzeli gördüyünüz kimi təmir vəziyyətdədir. Evi də ev sahibi özünü, yəni yüngülvari təmir eləyib. Sadəcə müəyyən səbəblərə görə evi satışa çıxardıb. Burada, buranı da istəsəz belə həm burada əslində yataq otağı sayılır yenə də. Zal üstü oradır. Genişdir. Hardasa 4-ün 5-ə 20 kvadratlı bir yataq otağıdır. Pəncərələr də öz həyətinə baxır. Gördüyünüz kimi, hörmətli izləyicilər. Kimlərsə evi satmaq istəyirsə 055 389 38 08 nömrəsi ilə əlaqə saxlayın. Evlərin satılmağına köməklik göstərə bilərik. YouTube'da, Instagram'da, TikTok'da, Facebook'da Seç Al Əmlak səhifəsinə daxil olursunuz. Orada istədiyiniz qiymətli evləri izləyə bilərsiniz. Evlər hamısı kodlaşdırılıb, kodları götürmək yaddan çıxmasın. Sənəd qeydiyyatla olacaq, yəni nəzərinizə çatdırım ki, yəni ünvan köhnə Dədə-Babadan Damavo kimi nəzərdə tutulur. Bunu da nəzərinizə çatdırım. Hörmətli izləyicilər, demək ki, evlər hamısı kodlaşdırılıb. Kodları götürmək yaddan çıxmasın, nəzərinizə çatdırım, hörmətli izləyicilər. Demək, qiyməti də indi nəzərinizə çatdırıram. Qiymət 55.000 start qiymətdir. Real alıcı olsa endirim olmağına olacaq. Həyəti bacası var. Yeri superdir, mərkəz yerdir. Yəni bunu istəsəz alıb burada rahat evdə tikə bilərsiniz. Yəni hər şey edə bilərsiniz yerində. Yəni ev həqiqətən yeri çox gözəldir. Yerinə görə qiymətləndirilib. Bunu da nəzərinizə çatdırım, hörmətli izləyicilər. Düz də bax, darvazada yenə qeyd eləyirəm, qapının düz bax yolu açılır. Orada nə istəsəz şərait yarada bilərsiniz öz üçün, hörmətli izləyicilər. 55.000 start qiymətdir. Sona qədər izlədiyiniz üçün də təşəkkür edirik. Allah alan da xeyir.